Ukrayna Telegram kanallarında yayımlanan xəbərlərə əsasən, dünən Rusiyadan Ukrayna ərazisinə atılan və bir neçəsinin Xarkovda hədəfə dəydiyi raketlərə cavab olaraq, bugün Rusiyanın Rostov vilayətində bir neçə obyektdə partlayış və yanğın baş verib. Partlayış və yanğınların Ukrayna silahlı qüvvələrinin zərbəsi ilə, yoxsa Rusiya daxilindəki anti-Putin partizan hərəkatının əməliyyatı ilə baş verdiyi isə hələlik məlum deyil. Yes.